El ağırladı, el ağırını. Susasan, səsindən duyan olmaya. İtə də, qurda da yiyə çıxasan, sənin bu dünyada yiyən olmaya. Ağlayıb qalasan divar dibində, yanından keçənlər baxıb keçələr. Ayağına dolaşan bir aç bir şey tək, ömrünə dolaşa qara gecələr. Səhər gözləyəsən, səhər gəlməyə, çırpına gözünün yaş qapaqları. Lələyə vəzinə bir qələm sala, ovucunun içinə quş qanadları. Bir məktub yazasan gül yarpağına, gəlməyən səhərə pay göndərəsən. Göyünü itirmiş uşaqlar var, onlara bir parça göy göndərəsən. El ağırlıdır, kiritməyələr. Ağlayıb hönkürüb sonra güləsən. Bir dizin qalanda qucaqlamağa, başını dizinə qoyub öləsən. Başını dizinə qoyub öləsən.